Keçirik qeydlər bölməsinə. Qeydlər bölməsində birinci gəlir yanlış yazılışlar. Yanlış yazılışlar nədir? Yəni verilmiş say sistemində hansı yazılış doğrudur, hansı yazılış yanlışdır kimi misallar, testlər. Gəlin baxaq həmin testlərə. Məsələn, sualda verilib ki, hansı yazılış yanlışdır, səhvdir. Baxın, ikili say sistemində 111. Bu yazılışların yanlış və ya doğru olduğunu tapmaq üçün qayda nədir? Qayda odur ki, verilmiş ədəddə öz indeksindəki kimi, yəni özünə aid say sisteminin əsasındakı kimi elementlər verilib, yoxsa yox. Məsələn, ikili say sistemində biz bilirik ki, ikili say sistemində 0 və 1 olur ancaq. Burada 0, 1-dən başqa nəsə var mı? Yoxdur. Demək ki, bu doğru yazılışdır. Sonra 7-lik say sistemi 7 elementdən ibarət olur. 0, 1, 2, 3, 4, 5, 6. Bir də diqqətli olun, 0-dan başladığımız üçün 7-yə çata bilmir. Çünki 1-dən 6-ya bu, 7-ci də 0 olurdu. Ona görə 7-nin özü olmur. 2, 5, 6 var mı? 2, 5, 6 var. Demək ki, bu doğru yazılışdır. Sonra C variantında onluq say sistemində 3AC. Onluq say sistemi 0-dan 9-a qədər rəqəmlərdən ibarətdir. Hərf yoxdur. Ona görə A-ya və C-yə görə deyirik ki, bu yazılış yanlışdır. A-ya və C-yə görə deyirik ki, bu yazılış yanlışdır. D variantında bizim doğru cavabımız olacaq bu. D variantında 1FA 16-lıqda 16-lıq say sistemi 0-dan 9-a qədər rəqəmlər bu onluğundur. Bu 16-lıq. 16-lıq say sistemi 0-dan 9-a qədər rəqəmlər və A-dan F-ə qədər simvollardan ibarətdir. Burada da 1 rəqəmlərdə var, F var, A var. 16-lıq say sistemində yanlış nə zaman olur, onu da deyəcəm indi sizə. Bu hələ ki doğru yazılışdır. Bir də 111-16-lıqda, 111 bütün sistemlərdə doğrudur. Çünki yalnız birlərdən ibarətdir və bütün sistemlərdə bir rəqəmi mövcuddur. Doğru cavab oldu C variantı. Bax, bu da 16-lıq say sisteminin problemi. 16-lıq say sistemi rəqəmlərlə bağlı heç vaxt problem vermir. 10-luq say sistemi də rəqəmlərlə bağlı heç vaxt problem vermir. Görürsünüz, 9 var, 1, 2, 3 var. Bəs 16-lıq say sisteminin problemi nə zaman olur? A-dan F-ə qədər hərflərdə yox. F-dən sonraki hərf gələrsə, məsələn, bu misalda Q hərfi gəlib. Q hərfi 16-lıq say sistemində yoxdur. A, B, C, D, E, F var. Amma G, H, I, J, K, L, M, N, P və s. Bunların heç biri 16-lıq say sistemin elementi deyil və ona görə bu yazılış olacaq yanlış yazılış. Məsələn, F, A, C var mı 16-lıqda? Bəli var. A-dan F-ə qədər var hamısı. Bunlar düzgün yazılışlardır. İkilikdə 1 və 0 var. Amma Q hərfi 16-lıqda yoxdur deyə 16-lıqda bu yazılış yanlışdır deyirik. Bəzən tələbələrin səhv etdiyi misallardan biri nədir? Məsələn, biz deyirik ki, İkilik say sistemində 101, 2, 0, 1 ikilikdə yoxdur, yanlışdır. Niyə? İkilikdə 2 deyə bir şey yoxdur. 1 və 0 var. Və həmçinin, məsələn, bayaq yazdıq 7-lik say sistemində 0-dan 6-ya qədər. Məsələn, 47 7-likdə səhvdir, çünki 7-likdə 0-dan 6-ya qədər də 7 yoxdur. Və yaxud 8-likdə 8 var mı? Yoxdur. 0-dan 7-yə qədər də. Bu da yanlış yazılışdır. Bəs 16-16-lıqda və yaxud 10-10-lıqda bəzən tələbələr bunları da yanlış sayırlar. Bu, düzgün yanaşma deyil, əziz tələbələr. Niyə? Çünki biz hər hansı bir yazılışın yanlış olduğunu göstərmək üçün fikir verirsiniz, burada üstündən xətt çəkirik. A-nın və S-nin, burada Q-nün, burada 7-nin, burada 2-nin, burada 8-in. Biz ədədin özlərindən xətt çəkmirik. Ədədin yanlış olub olmaması üçün, bax, məsələn, 10-10-luqda niyə yanlış olsun ki, 1 də var, 0 də var. 16-16-lıqda niyə yanlış olsun ki? 1 də var, 6 da var. Bunlar düzgün yazılışlardır. Bunlar düzgün yazılışlardır. Qarışdırmaq olmaz. Və yaxud məsələn deyirəm ki, 12-16-lıqda deyirlər ki, səhvdir. Əslində olmalıydı S 16-lıqda. Bu da düzgün yanaşma deyil. S başqadır, 12 başqadır. Hər ikisi 16-lıqda düzgün yazılışdır. Sadəcə bizim 18-imiz 10-luqdakı 18 16-ya çevrilincə bir dəfə 16-16 qalıq 2. 1 və 2 yazılır. 1-2-16-lıqda. Bu başqa ədəddir, amma yazılışca doğrudur. Niyə? Çünki 16-lıq say sistemində 1 də var, 2 də var. Bizim 10-luqdakı 12-mizə 16-lıq say sistemi S deyir. Bizim 10-luqdakı 18-imizə 16-lıq say sistemi 12 deyir. Və bu yazılışların heç birində problem yoxdur. Problem yoxdur. Yəni, yenə deyirəm, yazılışın yanlış olması üçün həmin yazılışda hansı elementin yanlış olduğunu göstərmək lazımdır.
Keçək növbəti qeydə. Növbəti qeyd tək və ya cüt ədədlər qeydidir. Tək və ya cüt ədədlər söhbəti nədir? Ümumiyyətlə, ədədin tək və ya cüt olması, onun bəzən deyirlər ikiyə bölünən ədədlər, qalıqsız bölünənlər təkdir. Ya onun sonuncu rəqəmindən bilinir. Sonuncu rəqəmi təkdirsə, demək ki, ədəd təkdir. Sonuncu rəqəmi cütdürsə, ədəd cütdür. Burada açıq aydın görünən var. 1, 2, 3, 4-də 0-la bitir, 1-də 1-lə bitir. Sözsüz tək ədəd o olacaq. Tək ədəd o olacaq. Yəni C variantıdır cavab. Və məntiqi yanaşma etməsək, ümumiyyətlə riyazi yanaşma da bunu tələb edir bizdən. Ədədin sonuncu rəqəmi təkdirsə, həmin ədəd təkdir. Sonuncu rəqəm cütdürsə, həmin ədəd cütdür. Yəni bunu ikilik sayı sistemində çox gözəl yadda saxlayırıq ki, 0 tək 0 cütdür, ədəd cütdür. 1 təkdir, ədəd təkdir. Bəs digər sistemlərdə, heç bir sistemdə problem yaşamırıq. Məsələn, 8-lik sayı sistemində 0-dan 7-yə qədər rəqəmlərdir. 0, 2, 4, 6 ilə bitənlər cüt, 1, 3, 5, 7 ilə bitənlər tək. Onluq sayı sistemində 0, 2, 4, 6, 8 ilə bitənlər cüt, 1, 3, 5, 7, 9 ilə bitənlər tək. Əlavə olaraq 16-lıq sayı sistemində nə var? 16-lıq sayı sistemində, baxın, biz buradan yazsaq, bura yazsam cüt, bura yazsam tək. Bax, 0 ilə bitənlər cütdür, 1 ilə bitənlər tək. 2 ilə bitənlər cütdür, 3 ilə bitənlər tək. 4 cütdür, 5 tək. 6 cüt 7 tək, 8 cüt 9 tək. Baxın indi. 9-dan sonra 16-lıq sistemdə nə gəlir? A 10-dur, cütdür. B 11-dir, təkdir. C 12-dir, cütdür. D 13-dür, təkdir. Y 14-dür, cütdür. F 15-dir və təkdir. Məsələn, bir ədəd verilsə 4 AF 16-lıqda deyir ki, F tək ədəd olduğu üçün, 15 olduğu üçün bu ədəd də sonda tək olacaq. Belə, bu bizim ədədlərin tək və ya cüt olması ilə bağlı qeydimiz. Növbəti gəlir müqayisələr. Müqayisələr üçün mütləq şəkildə siz verilmiş ədədləri eyni say sisteminə gətirməlisiniz. Verilmiş ədədlər eyni say sistemində olmalıdır ki, siz onları rahat müqayisə edə biləsiniz. Yoxsa müqayisə eləmək çətin olacaq. Ümumiyyətlə, bilmək lazımdır ki, müqayisələrdə də qeydlər var sözsüz ki, həmin qeydlərə də toxunacaq biz. Mərtəbəsi eyni olan ədədlərdən söhbət gedirsə, məsələn, mərtəbəsi eyni ədədlər nədir? Onluq sayı sistemindən bu qaydaları xatırlayaq birinci. Onluq sayı sistemindən biz bilirik ki, 3 rəqəmli ədədlərə baxırıq. Məsələn, 199 böyükdür, yoxsa 200? 3 rəqəmlidir hər ikisi. 200 böyükdür. Niyə? Qayda nə idi? Baxmayaraq burada 9-lar daha böyük rəqəmlərdir. Nə olsun? Öndə gələn rəqəmi böyük olan daha böyükdür. Əgər hər ikisi eyni rəqəmlidirsə, birinci rəqəm böyük olan ədəd böyük olur. Yox, əgər məsələn, rəqəmlərinə baxmırıq. Rəqəmlərin sayı fərqlidirsə, rəqəmləri çox olan ədəd böyük olur. Məsələn, 1111 999-dan böyükdür. Niyə? Çünki bu 4 rəqəmlidir, bu 3 rəqəmlidir. Bu 4 rəqəmlidir, bu 3 rəqəmlidir. Biz ancaq onluqdan danışırıq hal-hazırda. Onluq sayı sistemindəki qaydalar demişik ki, digər sistemlərdə tətbiq eləsək heç vaxt yanlış cavab almayacaq. Eyni şey onlarda da ödənir. Sonra deyirik ki, bəs bir mərtəbəli ədəd fərqli sistemlərdə olarsa, məsələn, baxaq, məsələn, iki mərtəbəli ədəddən götürək. 12-likdə, 15-likdə, 10-luqda, 10-16-lıqda. Onluq sistemə keçmək üçün 0-1 yazıram. 1 vurulsun 2 üstü 1, bərabərdir 2. 0-1 yazıram. 1 vurulsun 5 üstü 1, bərabərdir 5. 0-1. Buraya yazıram, 1 vurulsun 10 üstü 1 eləyir 10. Burada yazıram, 0-1, 1 vurulsun 16 üstü 1 eləyir 16. Görünən odur ki, say sisteminin əsası böyüdükcə, ədədin özü də böyüyür. 2 mərtəbəli ədədlərdə, 3 mərtəbəlilərdə, 4 mərtəbəlilərdə bu fərq daha çox artacaq. Çünki orada 2-nin kvadratı, burada 5-in kvadratı, 10-un kvadratı və 16-nın kvadratı olacaq və ədəd böyüdükcə kvadratı daha böyük ədəd olur. Məsələn, belə yazsaq, 3 5-likdə,
3 8'likdə, 3 10'luqda, 3 16'lıqda. Hansı daha böyükdür? Bu zaman 16'lıqdakı daha böyükdür deməyəcək. Niyə? Çünki mərtəbə bir mərtəbəlidir. Fikir verin bura. 3 vurulsun 5 üstü 0 3'dür. 3 vurulsun 8 üstü 0 3'dür. 3 vurulsun 10 üstü 0 yine 3'dür. 3 vurulsun 16 üstü 0 yine 3'dür. Yani bir rəqəmli ədədlərdən söhbət gelirsə, eyni yazılışlar eyni qiymət alacaq. 2, 3, 4 mərtəbəli, yəni mərtəbəsi birdən çoxaldıqca, eyni yazılışlar əsası böyük olan sistemdə daha böyük qiymət alacaq. Belə, indi isə qayıdaq öz misalımıza və bu misaldakı ən kiçik ədəd soruşulur bizdən. Ən kiçik hansıdır deyilir. Ən kiçiyini tapmaq üçün eyni sistemə çevirib müqayisə edəcəyik. Düzdür. Öyrəşəndən sonra bu tam da bizim cari misalda ikilik say sisteminə çevirib işləmək daha rahat olacaq. Amma ümumən imtihanda say sistemləri o qədər özəl yüklü mövzu olmadığından, yəni bundan bir sual düşər ya düşməz, yəni o qədər 5-6 sual düşən mövzu olmadığından daha dərinlərə getməyə ehtiyac görmürük. Elə qısaca bunun üstündə işləyəcəyik. 0, 1, 2, 3, 4, 5 yəni onluq sistemə keçirib eləyəcəyik. Burada olacaq 1 vurulsun 2 üstü 5 üstə gəl 1 vurulsun 2 üstü 4 üstə gəl 2 üstü 3 ilə 2 üstü 2 0 olduğu üçün yazmırıq. 1 vurulsun 2 üstü 1 üstə gəl 1 vurulsun 2 üstü 0 32, 16, 48 2, 1 57, 51 onluqda. 0, 1, 2 1 vurulsun 4'ün kvadratı üstə gəl 1 vurulsun 4 üstü 1 üstə gəl 1 vurulsun 4 üstü 0 4'ün kvadratı 16 üstə gəl 4 20 üstə gəl 1 21 21 onluqda 35 onluqda dəymirik elə 35'dir 1 B 16'lıqda 0 1 1 vurulsun 16 üstü 1 üstə gəl B vurulsun 16 üstü 0 B 11'dir 16 üstə gəl 11 27 onluqda və nəhayət 23 onluqda. Demək ki, bizim 5 dənə ədədimiz var. 51, 21, 35, 27 və 23. Sözsüz ki, eyni sistemdə olandan sonra ən kiçiyin 21 olduğunu görürük. Yəni, B variantı ən kiçiyidir. Ən böyüyü də A variantıdır, 51. Növbəti qeydimiz Hər hansı sistemin ən böyük, ən kiçik ədədi. Hər hansı sistemin ən böyük, ən kiçik ədədi üçün qeyd yazırıq. Deməli, məsələn götürək, deyək ki, onluq say sisteminin üzərində qaydaları təkrarlayaq, ondan sonra o birilərinə keçəcək. Onluq say sisteminin ən kiçik üç rəqəmli ədədi hansıdır? 1, 2, bu cavab 100-dür onluqda. Ən böyük üç rəqəmli ədədi hansıdır? 999 onluqda. Bu, onluq say sisteminin ən kiçik ya, ən böyük üç rəqəmli ədədləri. 4 rəqəmliyə keçsək, 1000 onluqda, 9999 onluqda da ən böyüyüdür. Açıq aydın görünən odur ki, hər hansı sistemin ən kiçik n rəqəmli ədədinə baxmaq üçün, yazmaq üçün qabağa 1 yazırıq, sonra isə lazımi sayda, yəni n-in tamamlama üçün lazımi sayda 0 atırıq. 3 rəqəmdə 2-dən 0, 4 rəqəmdə 3-dən 0, 5 rəqəmdə 4, 0 və s. Ən böyük ədəddə isə ən böyük rəqəm nədir? Onluq say sistemində 9. Neçə rəqəmli? 3 rəqəmli. 3-dən 9 yazırsınız. Neçə rəqəmli? 4 rəqəmli. Deməli 4-dən 9 yazırsınız və s. Keçək məsələn 8-li sistemə. 8-li say sisteminin ən kiçik elementi, ən kiçik 2 rəqəmlisi. 1, 2 rəqəmlisi 10, 3 rəqəmlisi 100. 4 rəqəmlisi 1000, 5 rəqəmlisi 10000. Bütün sistemlərdə ən kiçik n rəqəmli ədəd. Qabağa 1 yazırsınız, sonra lazımi qədər 0 yazırsınız. Bütün sistemlərdə belədir. Ən böyük n rəqəmlərdə də gəlincə isə məsələ necədir? Həmin sistemin bu n, yəni bütün sistemlərdə n-dir. Həmin sistemin n yazmaq n rəqəmli deyirik də A sistemidir. Həmin sistemin ən böyük rəqəmi məsələn 8-likdə Ən böyük rəqəm 7-dir. 2 rəqəmlisi 2-dən 7, 3 rəqəmlisi 3-dən 7, 4 rəqəmlisi 4-dən 7, 5 rəqəmlisi 5-dən 7 və ilaxır. Məsələn, 16-lıq say sistemində. Ən kiçik, ən böyük element 16-lıqda. Ən böyük element F-dir. 2 rəqəmlisi 2-dən F, 3 rəqəmlisi 3-dən F. F 2 rəqəmlidir, 15-dir deməyin. F 1 rəqəmdir, F.
2 rəqəmlisi FF, 3 rəqəmlisi 3 dənə F, 4 rəqəmlisi 4F və s. 2-li sayı sistemində ən böyük rəqəm 1-dir. 2 rəqəmlisi 2 dənə 1, 3 rəqəmlisi 3 dənə, 5 rəqəmlisi 5 dənə 1 və s. Aydın oldu mu? Yəni ən böyük rəqəmi tapırsınız. Məsələn mənə soruşulur ki, 6-lıq sayı sisteminin ən böyük 4 rəqəmli ədədi. 6-lıq sayı sistemində ən böyük rəqəm 6-lıqdan ən böyük rəqəm 5-dir. 4 rəqəmlisi 4 dənə 5-dir. Bəs 6-lıq sayı sistemində ən kiçik 4 rəqəmli birinci bir qalanları 0. Biz demişdik ki, bu dəyişmir. Birinci bir, sonrası 4 rəqəmli olması üçün 3 dənə də 0 yazırsınız, olur 4 rəqəmli. Oldu bu qayda. İndi bunun testinə baxaq. 10-luq sayı sistemində verilmiş ən böyük 2 rəqəmli ədədin ikilik sayı sisteminə qarşılığı. 10-luqda ən böyük 2 rəqəmli ədəd 99-dur. 2-liyə çevirirsiniz. 2-yə bölə bilərsiniz. Alacaqsınız 64, 32, 16, 8, 4, 2, 1, 11, 3-dən 0, 11. Yəni Y variantı. Və yaxud 10-luq sayı sistemində verilmiş ən böyük 2 rəqəmli ədədlə ən kiçik 2 rəqəmli ədədin fərqi. Ən böyük 2 rəqəmli ədəd 99, ən kiçiyi 10. Fərqi 89. Və 89 təzədən 2-liyə çevirəcəksiniz. Bu da həmin misalların həll olunma qaydası. Və yaxud 10-luq sayı sistemində verilmiş ən böyük 3 rəqəmli ədəd 999, ən kiçik 3 rəqəmli ədəd 100, cəmi eləyir 1099, cəmini soruşur bizdən. İkilik sayı sistemində necə təsvir olunur? Bəzən soruşurlar, yəni bu boyda ədədi bölüb hesablamalıyıq mı? Bəli, bölüb hesablamalıyıq. Amma ən azından deyə bilərəm ki, 1099 tək ədəddir, 0 ilə bitənlər cüt ədəddir. Deməli, bunlar deyil. Qaldı A, B və D variantı. 1099-u bölürəm 2-yə. 549. 549. 1098 qalıq 1. Yəni buna görə deyirəm ki, tək ədəd olduğu üçün qalıq sonu 1 olur. İndi 549-un özünə baxın, 2-yə bölən. Bu da təkdir axı. Bu da 1-lə bitəcək. Deməli bu da getdi. Yəni sondan birinci rəqəm təkdirsə, ikinci də tək olmalıdır. Bu da getdi. Qaldıq ya A-dır, ya B-yə. 549-u 2-yə böləndə daha doğrusu 2-yə böləndə alınır 274. 548. 548 qalıq 1. Bax, sonu 11 ilə bitir. Baxın, 1, 1. Sonu 11 ilə bitir. 274 təkdir, yoxsa cüt? Cüt. 2-yə bölüncə qalıq 0 verərmi? Verər. Demək ki, sonu 011 ilə bitir. A variant doğru cavabdır. Yəni, ehtiyac yoxdur ki, onu 1, 1 götürüb axıra qədər böləsiniz. 011 və bildik ki, deməli, A variantıdır cavab. Növbəti nədir bizdən? Ədədlərin yaddaşda tutduğu yer. Bu qeyddir. Bu qeyd bizim kitabda da verilib. Buradan da screen edib yadda saxlaya bilərsiniz. Ədədlərin yaddaşda tutduğu yeri necə hesablayırıq? Birinci, ikilik sayı sisteminə baxaq. Bilməliyik ki, ikilik sayı sistemində ümumiyyətlə kompüterin yaddaşında ədədlər ikilik sayı sistemində saxlandığı üçün ədədlərin yaddaşda tutduğu yeri hesablamaq daha rahatdır. Sadəcə bitləri hesablayırsınız. Məsələn, 1, 0, 0, 1. 4 dənə bit, 4 bit. Burada 1, 2, 3, 4, 5, 6, 7, 7 bit. Yəni sadəcə 0 birləri, yəni bitləri hesablayırsınız. Ən sadəsi budur. Düzdür, digər sayı sistemlərində də ədədin yaddaşda tutduğu yeri hesablamaq üçün ikiliyə çevirib hesablamaq olar. Lakin daha qısa metodlar da var. Onlar da nəzərdən keçirəcəyik. Məsələn, 10-luq sayı sistemində verilmiş ədədin yaddaşda tutduğu yeri hesablamaq üçün ikilik sayı sistemini keçirmək lazımdır. Məsələn, 25 keçirdi 1, 1, 0, 0, 1. Hə, elədi 5 bit. Başqa metod varmı? Var. İndi başqa metod da sizə deyəcəm. 16-lıq sayı sistemi baxaq, ondan sonra deyərim. Deməli, 16-lıq sayı sistemində nə idi? İkilik sayı sistemində 2 üstü 1 olduğu üçün 2, hər simvol 1 bit idi. 16-lıq sayı sistemində 16 2 üstü 4-dür, ona görə hər simvol olacaq 4 bit. Məsələn, 1, 0, 0, 1, 16-lıqda veriləndə biz deyirik ki, 4 dənə simvol. 4 vur 4 eləyir 16 bit. Və ya 2 byte. Və yaxud 7 dənə simvol. 7 vur 4, 28 bit. Burada 7 bit eləmişdi. Çünki hər biri 1 bit idi. Və yaxud A, 7, S, A, 1, 7, 2, S, D, 3. 3 dənə simvoldur. 3 vur 4 eləyir 12 bit. Məncə burada çətin bir şey yoxdur. Gələk 10-luq sayı sistemində daha qısa yol nə idi onu deyək. Biz dedik ki, 25-in 5 bit tutduğunu necə hesabladıq? 2-liyə çevirdik və dedik ki, 1, 1, 0, 0, 1 olduğu üçün 5 bitdir.
Ya ikiliye çevirmeden bunu diyebilirim mi? Bəli, 25'i. İki üstü dördü keçib. İki üstü beşe çatmayıb. Bu aralıqda yerleşen bütün ədədlər, hətta iki üstü dördün özü də daxil olmaqla. Bütün ədədlər 5 bit yer tutur. O 5 bit. Bu çox qısa metodur. Məsələn 100 onluqda. Deyirəm ki 100 iki üstü altın 64'ü keçib. 2 üstü 7'ye çatmayıb. 7 bittir. Bölsəz görəcəksiniz. 64, 32, 16, 8, 4, 2, 1. 100'ün 2'liye çevirmesi 7 bittir. Bu da en kısa metoddur. Mesela 5647 onluqda. 2 üstü 12, 4096. 2 üstü 13, 8192. 13 bittir. 13 bittir. Bu kadar basit, bu kadar sadə. Sadece kuvvetleri ezber bilmek lazımdır. Ama fikir verirsen ben 2 üstü 4'e, 2 üstü 6'ya, 2 üstü 12'ye küçük beraberdir yazarım. Buradan bir qeyd yazırıq. Qeyd yazırıq. 2 üstü n ədədi yaddaşda n plus 1 bit yer tutur. 2 üstü n ədədi yaddaşda n plus 1 bit yer tutur. Belə çıxır ki 32 2 üstü 5'tir. O zaman yaddaşda 5 plus 1 bit. Yani 6 bit yer tutur mu? Bəli, 6 bit yer tutur. Qaydası nədir? Bunun ispatını da deyim sizə. Qaydası odur ki 2 üstü n ədədinin ikiliyi çevirməsi 1 və sıfırlardan ibarət olur. Neçə dənə sıfır? N dənə sıfır. N dənə 0, bir dənə də 1 eləyir. N plus 1 bit. Məsələn, 32 2 üstü 5 deyil. İstəyirsiniz 32-ni çevirək baxaq. Onluqdan 2-liyə. 32. 2-yə böləndə 16. 32, 0. 16, 2-yə böləndə 8. 16, 0. 2-yə böləndə 4, 8, 0. 2-yə böləndə 2, 4, 0. 2-yə böləndə 1, 2, 0. 1, 1, 2, 3, 4, 5. 1 dənə 1, 1, 2, 3, 4, 5 dənə 0. 1 dənə 1, 1, 2, 3, 4, 5 dənə 0 ikiliyi də. Necə demişdik? 2 üstü n ədədi 1 dənə 1, n dənə də 0-dan ibarətdir. Eyni ilə 2 üstü 5, 1 dənə 1, 5 dənə 0. Cəmi 6 bit olur. Bunu da yadda saxladıq. Və nəhayət gəldi bizdə sonuncu. Gəlin buna ait testlərə də baxaq və ondan sonra sonuncu hissəyə keçək. Testlerde verilib ki, ikili sayı sisteminde verilmiş ədədi yaddaşda nə qədər yer tutur deyir. İkili sayı sisteminde ne inirdik? Sadəcə bitler sayırdıq. 1, 2, 3, 4, 5, 6. 6 bit. 6 byte yox ha. 6 bit. Çünkü 0 birler bit adlanır. Burada nədir? Onluq sayı sisteminde verilmiş ən küçük 3 rəqəmli ədəd. Biz danışmışıq bundan artıq. 100. Onluq sayı sisteminde ən küçük 3 rəqəmli ədəddir. 2 üstü 6'ını keçib. 2 üstü 7'nin aşağısındadır. 7 bittir cevap. 16'lık sayı sisteminde SAD. SAD 3 rəqəmdir. 3 vurulsun 4 bit. Elədi 12 bit. 12 bit. Her simvol 4 bittir 16'lık sayı sisteminde. Keçen növbəti tənliklərə. Bizim növbəti ve sonuncu qeydimiz tənliklərdir. Okey. Tənliklər bizim sonuncu keçeceğimiz hissedir. Deməli, tənlikler neden ibarətdir? Məsələn, götürək bu. 21x bərabərdir 7 onluqda. 21x bərabərdir 7 onluqda. Tənliklerin həlli üçün biz verilmiş tənliyin, bərabərliyin hər iki tərəfini onluq sistemə keçirməliyik. Bu, ən sadə formasıdır. Çünki bərabərliyin sağı artıq onluqdadır. Qalır bizə sonu onluğa çevirmək. Solunu onluğa çevirmək. Hər hansı sistemdən onluğa keçmək üçün, məsələn, 21x sistemi. Onluğa çevirmek için 0, 1 yazıb. Yadınıza gelir mi? 2 vurulsun x üstü 1. 2 vurulsun x üstü 1. Üstüne gel. 1 vurulsun x üstü 0. X üstü 1 ile x demek değil mi? Aha. X üstü 0, 1 demek değil mi? Yani tənlik çevrilir olur 2x plus 1. 2x plus 1. Bu tarafta hazır 7'dir. Yani bu tənlik artık bundan sonra bizden necə görsənir? 2x plus 1 beraberdir 7 kimi. X neçə oldu? 3 oldu. A variantı. İndi isə keçək tənliyin biraz, həmin tənliyin biraz çətinləşmiş formasına sanki.
21x'tedir, 25 6'dadır. Ayrıca her ikisini 0 1 0 1 yazıp çevirmek lazım. Çünkü biz dedik ki her iki taraf onluğa çevrilmelidir. Yukarıdaki misalda sağ taraf hazır onluğdaydı. Ama burada her iki tarafı onluğa çevirecek. 2 vurulsun x üstü 1 üste gel 1 vurulsun x üstü 0. Yani 2x plus 1 buradadır. Burada ise 2 vurulsun 6 üstü 1 üste gel 5 vurulsun 6 üstü 0. Yani 2 vurulsun 6 12 üste gel 5 17. Misal oldu. 2x plus 1 beraberdir 17. X beraberdir 8 formasında. Nihayet 108. suala bakaq. Bu da tənliklərdəndir. 23x beraberdir 23x. Yani bunun için biraz yer ayıraq. Misalın həlli biraz uzun gedəcək. Əslində uzun getməyəcəkdi, amma iki metod deyəcəm bu misalın həlli üçün. Deməli, 23x üstə gəl, 72x bərabərdir, 105x. 0, 1, 0, 1, 0, 1, 2. Diqqətlə baxsın, artıq öyrəşmişik də. 2 vurulsun x üstü 1, üstə gəl, 3 vurulsun x üstü 0 yazmayaq, çünki 1 olacaq. 2x plus 3. Üstə gəl, baxın, 7x plus 2. 7 vurulsun x üstü 1, üstə gəl, 2 vurulsun x üstü 0 yazmıram, yenə 1 olacaq, 2. Bərabərdir, amma məsələ buradadır. 1 vurulsun x'in kvadratı, üstə gəl 0 yazmıram, 5 vurulsun x üstü 0 da yazmıram. Amma burada bəxtimiz gətirir nədə? Məlumlar gedir, qalır belə bir kvadrat tənliyimiz. X kvadratı çıxılsın 9x bərabərdir 0. X1 bərabərdir 0, x2 bərabərdir 9 aldıq. Sıfırlıq sistem olmaz, ona görə deyirik ki 9'luq sistemdir. 9'luq sistemdir. Ümumiyyətlə, tənliklərin hesablanması üçün həmişə bu metod keçərlidir. Onluğa keçirib hesablama metodu həmişə keçərlidir. Lakin daha qısa metod da var. Məsələn, mən yazıram 23. Gəlin, başqa tənlik üzərində göstərim bunu. Məsələn, yazıram belə bir misal. 16 üstə gəl. 24 bərabərdir 42. Hər hansı x sistemində bu doğrudur. 0, 1, 0, 1, 0, 1 yazıb bu misalı həll edə bilərsiniz. Amma mən sizə qısa metod deyirəm. 16, 24 və 42-ni alt-alta yazıram. 6 plus 4 neçə olur? 6 plus 4 10 olmalıdır. Burada nə yazılıb? 2. 10-dan nə çıxsam 2 qalar. 8 çıxsam 2 qalar. Bax, bu 8 həmin say sisteminin əsasıdır. Cavab olacaq 8. 6 plus 4 10 olmalı deyildimi? Burada nə yazılıb? 2. Nə çıxılıb? 8 çıxılıb. Nə çıxılıbsa, o da say sistemimizin əsasıdır. Demək ki, bu tənlik 8-lik say sistemində doğrudur. Gəlin tənliyi hesablayaq və görək doğrudan mı elədir? 1 vurulsun x üstü 1 üstə gəl 6. Üstə gəl 2 vurulsun x üstə gəl 4. Bərabərdir 4x üstə gəl 2. Yəni 2x 4, 4x 2 budur. X, 2x, 3x, 4x ilə gedir. Burada sadəcə 1x qalır. 6, 4, 10, 2 ilə gedir. Sadəcə 8 qalır. Doğrudan da cavab 8-dir. Bəzən olur ki, həmin qayda da, sonuncu dediyim qayda da, tam doğru cavabı almağa imkan vermir. Yəni, biz deyirik, nə çıxılırsa o say sistemin əsasıdır. Amma biz görürük ki, yükündə çıxılan bir şey də yoxdur. Məsələn, fikir verin bu misala. Misalda deyilir ki, 23 üstə gəl 31 bərabərdir 54. 3 üstə gəl 1, 4. 2 üstə gəl 3, 5. Çıxılan varmı? Yoxdur. Onda nə deyək? Neyi deyək bəs? Yaxşı, tənliyə qaydaq. Qısa yoldan alınmadı. Uzun yoldan alınır mı? 23x üstə gəl 31x 31x bərabərdir 54x 0, 1, 0, 1, 0, 1 2x plus 3 2x plus 3 3x plus 1 3x plus 1 bərabərdir 5x plus 4 5x plus 4 Çox maraqlıdır. Məçhullar da gedir. Məlumlar da gedir. Qalır 0 bərabərdir 0. Riyazi olaraq bu o deməkdir ki,
X'in istənilən qiymətində bu tənlik doğrudur. Riyazi mənası budur. Lakin praktik olarak yanaşsaq, X'in istənilən qiymətində bu tənliyin həlli ola bilməz. Çünki mənfi sayı sistemi yoxdur, sıfırlıq birlik sayı sistemi yoxdur. Həmçinin ikili sayı sistemində 2, 3, 4, 5 kimi rəqəmlər yoxdur. Hə, o zaman rəqəmlərə baxmalıyıq. İfadədə iştirak edən ən böyük rəqəm 5 olduğu üçün 5-i özündə saxlayan sistemlər 5-dən böyük sistemlərdir. Yəni 6 və ondan yuxarı sistemlərdir. Yəni bunun sonsuz sayda həlli var, amma o sonsuzluğun da bir aşağı həddi var. Aşağı həddi təyin edən nədir? Orada iştirak edən ən böyük rəqəm. 5 ən böyük rəqəm isə 5-i özündə saxlayan sistemlər, 6 və yuxarı sistemlər bu tənliyin cavabı olacaq. Deməli, bu tənliyin 6 və ondan yuxarı olması nə zaman deyə bilirik? 0 bərabərdir 0 alınandan sonra. 0 bərabər 0 alınmamış tənliyə bu və bundan yuxarı demək düzgün deyil. Nəhayət sonuncu misalımıza da baxaq. Avtomobil şose üzrə hərəkət edən 4 zolaqdan birini seçməlidir. Onun cari anda hərəkət etdiyi zolağın məlumatında neçə bit informasiya var? Burada ehtimala baxılır. 4, 2 üstü 2-dir. Cavab olacaq 2 bit. Çox sadə misaldır. Yaxşı, 4 olmasa, 5 olsa, 6 olsa, o zaman aralığa baxırıq. Onluq sayı sistemindəki kimi. Məsələn, 5 və ya 6. 2 üstü 2 ilə 2 üstü 3 arasında yerləşir. 3 bit deyəcəkdik. 2 üstü 2 və 2 üstü 3 arasında yerləşir. 3 bit deyəcəkdik. Çünki 4 olanda, baxın 4-ə. 4 dənə hal. 0, 1, 2, 3. Bu 4 dənə hal deməkdir. 0, 0, 0, 1, 1, 0, 1, 1. Görürsünüz, 2 bitlə kodlaşdırma olur. Amma 6 olanda, 5 olanda, məsələn 0, 1, 2, 3, 4, 5. Bu 6 haldır. 0, 1, 10, 11, 100, 101. Fikir verirsinizmi? Yəni 3 bitlik kombinasiyalar yaranır avtomatik olaraq. Qabaqdakılar da 0 atılıb 3 bitə tamamlanır. Yəni hər dəfə hesablamaya ehtiyac yoxdur. Sadəcə aralığa baxırsınız. 6 2 üstü 2-ni keçibsə, deməli 2 üstü 3-ün aşağısındadır. 3 bit deyəcəksiniz. Bununla da say sistemindən olan fərqli sual tiplərinə baxdıq. Say sistemi haqqında bu qədər. Növbəti dərslərdə görüşürüz.